Bugün 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə Şirvan şəhərində bayram tədbiri keçirilib. Kanal 13 xəbər verir ki, bugün 15 iyun Milli Qurtuluş Günü Şirvanda izdihamla qeyd edilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı və digər orqanların əməkdaşları, o cümlədən şəhər ictimaiyyəti iştirak edib. Tədbir zamanı Şirvan şəhərinin məktəblilərinin əl işləri nümayiş etdirilib. Tədbir bayram konserti ilə davam edib və sonda atəşfəşanlıq edilib. İşmənlər Qarabağda daim qala bilməzdir. İndi azad Qarabağ cümbəcün abadlaşır. Mənim qədim torpağım sənə bu çox yaraşır. Ürəyim Azərbaycan bütün cahan boydadır. Mənim müstəqilliyim, mənim ən böyük arzu, ən ulu niyyətimdir. 90-ın yanvarında axan qızıl qanımdır. Əqidəmdir, məsləyimdir, dinimdir, imanımdır. Dünyanın ən bahalı sərvətindən, zərindən, ləlindən, daş qaşından, ən böyük cövhərindən mənim müstəqilliyim 1000 dəfə bahadır. Dönüş yoxdur ki. Üzümüz sabahadır. Ne kadar Azerbaycan.